Bugün 7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin ilk iclası keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev iclasda iştirak edib. Dövlət başçısı nitq söyləyib. Onu da əlavə edək ki, sahibə Qafarova yenidən Milli Məclisin sədri seçilib. Bu barədə məsələ 7-ci çağırış parlamentin ilk iclasında səs verməyə çıxarılıb. Məsələ səs verməyə çıxarılaraq qəbul edilib. Bununla da sahibə Qafarova 7-ci çağırış Milli Məclisin sədri seçilib.